Nitqi olmayan övladınızın nitqini inkişaf etdirərək iş sahibi ola bilərsiniz. Övladınızın və özünüzün həyatını dəyişdirməyə hazırsınızmı? Autizm, diqqət geriliyi, hiperaktivlik, əqli gerilik, psixoloji inkişaf geriliyi, Down, serebral iflic və digər bu kimi diaqnozlu uşaqların nitqini inkişaf etdirmək üçün texnikalar toplusu olan praktikum kursumu təqdim edirəm. Bu kursun köməyi ilə artıq yüzlərlə ailələr sevinib və həyatı dəyişib. Kurs vasitəsilə həm onlayn, həm offlayn ev şəraitində də işləyə bilərsiniz. Kursumuzun məzunları övladlarına kömək məqsədi ilə bu kursa qoşulsalar da, daha sonra həyatları dəyişərək öz işlərinin sahibi olmuşlar. Hətta bu mütəxəssislər sırasında mənim mərkəzimdə də var. Kursun köməyi ilə siz 10 illik iş təcrübəmə dayanaraq yaratdığım texnikalar toplusunu əldə edə biləcəksiniz. Mərkəzimizdə onlayn şəkildə praktika etmə şansı qazanacaqsınız. Bütün şanslara və uşaqlara hakim ola biləcəksiniz. Bütün diaqnozları öyrənə biləcək, bütün diaqnozlarla işləmə bacarığı əldə edəcəksiniz. Diaqnostika kartlarımı əldə edərək diaqnostika etməyi bacaracaqsınız. Bütün diaqnozlu uşaqlarda 100% nitqi inkişaf etdirə biləcəksiniz. Uşaqlarla etap-etap tapşırıqları yerinə yetirərək işləyib nəticə əldə etmək üçün yazdığım 7 ədəd kitabçanı əldə etmə şansı qazanacaqsınız və şəxsən mənimlə superviziya edərək bütün etapları müzakirə edə biləcəksiniz. Övladınızın və özünüzün həyatını dəyişdirməyə hazırsınızsa, vaxt itirmədən elə bu gün bu şansı dəyərləndirin.